Dün film çətin keçdi. Birinci time demək olar, birinci hissə bütün oyun bizim əlimizdə idi. Bizim diktəmiz altında keçirdi. İkinci hissə hakimin kobud səhvi. Yəni orada penaldan da söhbət gedə bilməz. Çünki mən yanında idim, özüm görürdüm. Hakimin o penalı oyunu təmiz sındırdı. Biraz qatma qarışıq düşdü də. Ona görə hamını pis vəziyyətə qoydu. Belə çətin keçdi. Allah şükür ki, udduq. İnşallah get-gedə çalışacaq, udub yuxarı çıxaq. Səncə bu qələbə komanda inam qazandırdı mı? Yəni Kərəm məşhurda Kərəm oynadı komanda qələbələrini sizə razı edəcəkmisiniz? İnşallah fikrimiz budur. Yəni keçən tur elə Azanla oyun artıq demək olar ki, komanda inamı bərpa elədi özünə. İndi yavaş-yavaş gələn oyun bildiyiniz kimi Turandır. İnşallah çalışacaq orada da 3 xal alaq. Sonra yavaş-yavaş dediyim kimi irəliyib çempionluğa getmək. İnşallah altılığa elə var. Çalışacaq ki, nə qədər çox xal toplaya bilsək, elə çox xalla düşüb orada, yəni qızıl medal üçün mübarizəmizi aparaq. Çox sağ olun. Sağ olun.